En son idman yeniliklerini isə həmkarım Vüsal Qaraca çatdıracaq. Vüsal, hər vaxtın xeyir. Hər vaxtın xeyir, Leyla. Buyurun, bugün idmanın hansı sahələrindən xəbər verəcəksiniz? Leyla, idmanın bütün sahələrinə demək olar ki, xəbərlərimiz var. Özdə kifayət qədər maraqlı və bir-birinə rəngli xəbərlər toplamışıq bugün həm sizin üçün, həm tamaşaçılarımız üçün. Elə qısa anons edəcəm, ona görə də birbaşa keçək xəbərlərimizə. Buyurun. Salam, xoş gördük, hörmətli tamaşaçılar. Bugün də maraqlı xəbərlərlə qarşınızdayıq. Polşada Azərbaycan himnini səsləndirən idmançılarımızdan xəbər verəcəyik. Eyni zamanda Avroliqa turnirində ölkəmizi təmsil edən futbol klublarımızla bağlı son məlumatları da sizə çatdıracağıq. Diqqətiniz bizdə olsun. Efirimizi isə elə xoş xəbərlə başlamaq istəyirəm. İdmançılarımız Polşada Azərbaycan bayrağını dalğalandırıblar. Universal Wrestling Fighter idman növü üzrə keçirilən Avropa çempionatına qatılan idmançılarımız öz döyüşləri ilə Polşalıları da heyran qoyublar. Həm Vüqar Əzimov, həm də Süleyman Məmmədli keçirdiyi bütün döyüşlərdən qələbə ilə ayrılıb və Avropa çempionu adını qazanıblar. İdmançılarımız gecə saatlarında vətənə qayıdıblar. Onları havalimanda əməkdaşlarımız da qarşılayıb. Üç döyüş keçdim. Çexiya, Polşa, Danimarka. Azərbaycanı iki nəfər təmsil edirdi. Süleyman Məmmədli, Grandmaster 10-cudan. Bir də mən. Şükür olsun Allaha ki, ikisimiz də çempion olduq. Birinci döyüşüm Polşalı idi, onu nakavtla utdum. İkinci döyüşüm xal hesabı, üçüncü döyüşüm də xal hesabı ilə utdum. Bayrağımızı qaldırdım. Bu qürur verici anları bizə yaşatdırdığına görə hər iki idmançımıza da təşəkkür edirik. Hörmətli tamaşaçılar, deməli Formula 1 jurnalisti kimi tanınan Britaniyalı Kate Walker adlı bir nəfər motorsport məcmuasında Azərbaycanın Formula 1 yarışlarına ev sahibliyi etməsi ilə bağlı bir sıra məlumatlar yazıb. Jurnalist bildirir ki, Azərbaycan Formula 1-i yüksək səviyyədə keçirməyə qadir deyil. Şübhəsiz ki, bu bizə qərəzli yanaşmadan. Avropa oyunlarının necə təmtəraqla və hansı səviyyədə təşkil olunması bütün dünyaya məlumdur. Və elə təkcə ilə Bakıda keçirilmiş GT yarışlarının kadrlarını təqdim edərək də etmək də düşünürəm ki, yəni kifayət edir. İzləyək kadrları. Azerbaijan on the way down to the first corner everyone pretty much behaved themselves and kept to a certain extent their grid order Andy Sujek managed to get up into fourth place getting past Frederik Vervich but apart from that and let's have another look at that there was Osborne making the contact and then just out of shot to the left hand it's just shedding bodywork literally they went into the pits and all they could do was put tape on it but by which time everything had gone a little bit of contact towards the end of the race the Corvette standing by the Mercedes oh and there was a big spin then. Bax, bu yarış Azərbaycanda təşkil olunmuşdu. Elə ona görə də o kadrları biz sizə izlətdik ki, həmin o jurnalist də bəlkə bizim efirimizi izləyə və görə ki, Azərbaycan necə ev sahibliyi edir beynəlxalq yarışlara və təbii ki, Formula 1-i də şübhəsiz ki, ən yüksək səviyyədə təşkil edəcəyimizi açıq-aşkar göstərir bu kadrlar. Həmin jurnalist nə dərəcədə avtosport sahəsində peşəkar da bax, onu deyə bilmərəm. Davam edirik. İsraildə sürətli şahmat üzrə beynəlxalq turniri start götürüb. Azərbaycan Şahmat Federasiyasından verilən məlumata görə yarışda ölkəmizi beynəlxalq qrasmeyster Qədir Hüseynov təmsil edir. Çempionatda A və B qruplarında ümumilikdə dünyanın tanınmış 12 zəka sahibi mübarizə aparır. Turnirdə A qrupunda təmsilçimizlə yanaşı Dimitri Yakovenko, Yan Nepomniachtchi, Samuel Seyvan, Kirill Georgiev, Boris Gelfand, B qrupunda isə İlya Smirin, Emil Sutovski, Vasili İvançuk, Pavel İlyanov, Etienne Bakrov və Richard Rapportda iştirak edir. Turnir dairəvi sistemi üzrə keçirilir və dekabrın 10-da başa çatacaq.